Xanım Zeynəb salamın əleyha, o yuxusunun yozumun deyirəm sizə. Əsirlikdən azad olub xanım. Qayıdıblar Mədiniyə. Bu dediyim, indi dediyim, danışdığım ki var, bunu Şeyx Hindavi var, müasir alimlərdəndir və xətiblərdəndir, yaxşı xətibdir. Elə özü ki, 25-30 illik xətiblik təcrübəsi var. Hansı kitabda nə zikri müsibət görüb, onları ərəb dilində toplayıb, 4 cil birdən kitab alınıb, adın qoyub Məcmu' Məsaib Əhlil Beyt. Yəni, Əhlil Beytin müsibətlərinin məcmuəsi. Belə birdən kitabdır, 4 cil. Həmən kitabı da oxumuşam bunu. Fizzə xanım nəql eləyir. Deyir, qayıtdıq əsirlikdən Mədiniyə. İnsanlar yığışdı, toplandı, xanıma təsliyyət ərz elədilər, baş sağlığı verdilər, səbir dilədilər. Ondan sonra gedən getdi, dağılışan dağılışdı. Həzrəti Əlinin o qeyrətli qızı Zeynəb üzün tutdu mənə. Dedi, Fizzə, mən evdəyəm. Otur qapının dalında, arxasında. Kim qapını döysə içəri buraxma. İstəmirəm mən insanlarla danışım. O qədər müsibətin ağırlığından istəmirəm, kəlmə kəsim. Fizzə xanım dedi, dedim ki, baş üst. Əyləşdim qapı arxasında. Kim gəldi, soruşdu, dedim ki, Əli qızı Zeynəb müsaiddir. Görüşmür. Qayıtdılar. Günlərin birində yenə qapı döyüldü. Dedim ki, kimsən qapı döyən? Dedi ki, xanım Zeynəbi istəyirəm. Dedim, Əli qızı Zeynəb heç kəslə görüşmür. Dedi, get Əli qızına deyinən ki, onun qəm şəriki gəlib. Onunla müsibətdə şərik olan gəlib. Deyir, gəldim, mən başa düşmədim. Fizzə xanım deyir, gəldim xanım Zeynəbə dedim. Dedim, Əli qızı, bir nəfər qadındır, qapını açmamışam. Səsindən soruşdum kimsən, dedi, xanımı istəyirəm, dedim, xanım görüşmür heskəsindən. Dedi, get ona denən onun qəm şəriki gəlib. Fizzə deyir ki, bu sözü deyəndə Zeynəb elə qəsəbləndi. Durdu ayağa. Dedi, bu kimdir belə iddia eləyir ki, mənim qəm şərikim? Mənim qəm şərikim olar? Kimin bir gündə 7 qardaşı ölüb? Kimin bir gündə 2 oğlu ölüb? Kimin qardaşı, balaları, bacı, balaları gözünün qabağında doğranıb? Mənim qəm şərikimdir. Deyir, özü gəldi, daha məni qoymadı. Acıqla, qəzəblə. Gəldi, qapının dalında qaldı, hələ açmadı. Dedi, qadın kimsən belə iddia eləmirsən? Qapının dalından səs gəldi ki, mənəm sənin anan ummun bənin. Fizzə xanım deyir ki, bunu deyəndə xanım Zeynəb elə ağladı. Açdı qapını, dedi, anacan, doğru deyirsən. Mənim qəm şərikim ancaq sən olarsan, çünki mənim qardaşlarım şəhid olubsa sənin balaların idi. Salam olsun sənə, ya Zeynəb. Salam olsun Həzrəti Zeynəbə və salam olsun o illərdir Həzrəti Zeynəbin keşiyində duran cavanlara salam olsun. Bu cür məclislərdə gərək onları yad eləyək. Onlar ki, canlarım verib Həzrəti Zeynəbin hərəmin qoruyublar, onlara salam olsun. Onlar ki, öz malı ilə, canı ilə, hər vasitə ilə Həzrəti Zeynəbin hərəmin hifz eləyiblər, onlara salam olsun. İlahi, tezliklə bizi o gözəl hərəmə zəvvar elə. İlahi, bizi təzədən Həzrəti Zeynəbin qəbrin, o gözəl qəbrin ziyarət eləməmiş dünyadan aparma. İlahi, pərvərdigarı aləm, sənə and verir izzəti və cəlalı və İslamı və müsəlmanları hər yerdə əziz elə. İslam düşmənlərin, müsəlman torpaqlarının düşmənlərin, vətənimizin düşmənlərin, məhvi nabud elə. İlahi, bu cəm ki, bura cəm olub, kişili, qadınlı, qardaşlı, bacılı. İlahi, özlərin, əzizlərin dünya və ahirətdə xoşbəxt elə. Ağamız, ustadımız məclisdədir, ilahi, onu və onunla baxan bütün alimlərimizi hifz elə. İlahi, zindanda olanları azad elə. Xəstələrimizə şəfa ver. Övlad arzusunda olanlara salih və salim övladlar nəsib elə. Dualar, istəklər çoxdur, ilahi pərvərdigar aləm. Rəbbimiz sənsən, xeyrimizi, məsləhətimizi sən bilirsən, nə xeyrimizədirsə haqqımızda müstəcab elə. Nə zərərimizədirsə bizdən uzaq elə.
bu dualarımızın qəbulü üçün Məhəmməd və Ali Məhəmmədə, xüsusilə xanım Zeynəbin pak və mütəhər ruhuna salavat deyim.